Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Hər həftə olduğu kimi bu həftədə mən sizin evinizin qonağıyam. Hər həftə olduğu kimi də bu həftədə biz yenə də bir yerdə kimizə evinə gedəcəyik qonaq. Hazırıq, gedək. Hazırıqsa baş verir, bilim də hazırsan. Əla. Müseyib anı. Müseyib. Ay Müseyib. Ha, öldü o. Ay Müseyib. Yaxşısan? Ay, yaxşıyam, yaxşıyam. Qolum üstünə düşdüm də Həsən. Hə, səsin gəlirsə bir mənim səsin lazımdır, özün lazımdır özün. Get, get biraz nəsə elə dərmanla zaten elə gəl. Nəysə, gəlin gedək. Gəlin gedək. Qonaq diləməyə ev sahibi bizi gözləyir. Gəlin. Bu da məşhur qonağımız aktyor Niyaz İlyasoğlu. Vay, vay. Salam əleyküm. Hoş geldin. Sağ ol, sağ ol Aziz. Necə gelişler? Yaxşı da şükür. Yaxşı. Sen necəsən? Belə də yavaş. Axır geldi hissə də çıxdık. Hoş geldin. Sağ ol, sağ ol. Kesə buyurəm sən. Buyur, buyur, əlbəttə. Niyaz, necə gelişler kardeşim? Şükür, yaxşıdır. Nə yenilikləri var? Yenilik deyəndə neçə ildir serial gedir? 4-cü mövsümdə artıq gedir. 2019-dan bu yana. Yuxu kimi serialı. Yuxu kimi serialı. Elə 10 gün burada, 10 gün Gəncədə. Gəlirəm bura, teatrda tamaşalar, ora qaç, bura qaç. Ailə, uşaq, gedirəm ora, 10 gün bir həftə qalıram yenə belə. Ancaq qaça qaçdım mən. Çox yorularsan orada. Ora gedəndə əslində orada dincəlirəm, çünki uşağı məktəbə aparmıram, vaxtıya aparmıram. Allah sağ olsun. Sağ ol, Allah bütün balaları saxlasın. Nisbətən dincəlirəm, biraz çox vaxtım olur, amma nəhayətdə işdir də, o da bir ağır gərginlik. Biraz yol yorur adam. Orada da indi mənə qismətimə düşən biraz mənfi obraz olsa da, sənin adaşındır da, Cövdət. Cövdət, necə oldu Cövdət adı qoruldu? Nə bilim valla, indi senaristlər elə yazıblar, Cövdət. Bu da Rövşən İsaq Cövdət adı yazıb. Rövşən İsaq həm senarist, həm rejissordur. Rövşən İsaq həmişə eyni komanda ilə işləyir, düzdür. Demək olar, çox az yəni bir-iki nəfər qırağdan əlavə kimisə çağırır. Niyə, nə məsələdir? Yəni, truppa kimi işləyir, yoxsa necə? Yəqin bu etibar məsələsidir də. Bizim iş elədir ki, yaxşı adam da olmalısan, yaxşı aktyorla bərabər. Amma sən niyə mənfi rol verib? Gül kimi baş rol niyə vermir sənə? Deyil, indi də mən də baş rol kimi bir... Yox, yəni qəhrəman rol demək istəyəm. Əslində ona bənzər bir rol idi məndə əvvəl. Yoxladılar, dedilər, yox da səndə nəsə qəribə bir aqressiya gəlir, zəhəm gəlir səndən. Gəl sən Cövdətə prov eləyək. Cövdətə aqressiya yoxladılar, yoxladılar, dedilər, ha, elə sən nəyik Cövdətə. Amma Cövdətə axtarırdılar, mən ayrı rola təsdiq edəm. Nömrəm bilir mən, niyə axtarırım. Zamanlar çox tanınırsan yəqin ki, bu küçədə, həyatda belə gəzmək, yaşamaq çətin deyil. Sualı kim verir, bu sən də eyni şey yaşadın da yəqin. Yox, indi baxma da, siz daha çox gündəmdəsindir. Mən beləyəm, necəsiniz? Amma sizdə yəqin əlavə suallar da təbii edir. O kişi nə oldu axı, filan belə indi. Mənim də gündəm olduğum seriallar dövründə mənə elə suallar verdilər ki, o qızı xəbərim var, filan kəs öldürüb. Deyir, bəhəm, senarik də biliyor. Biz də baxırıq. Biz də baxırıq da, oradayım. Hə, olur, çox olur əslində. Onun mənfi tərəfi onlandı ki, məsələn, mən xoşdurum da geyinim, idman paltarını geyindim, getdim məsələn marketə. Hə. İndi camaat, yoldaşım da deyir ki, belə getmə də, camaat baxır. Hə, hə, bax mən deyiləm. Məsələn, köynəyin burası zırıq ola bilər mənim üçün, getdim marketə. Deyir, yox, gərək, gözəl görürsən. Hə, inanasın, bax, imkan vermirlər. Mən də evdən şortdən bir dənə nəsə almaq istəyəm də, indi marketdən. Hə, gərək kostüm falan qalsın da, çıxın çələ. Çox... Çünki cəmatın qəti avtomatik yönəlir. Yaxınlaşıb nə deyirlər misalsın? Ən çox sənə nə deyiblər? Ay Cövdə, yaman sana orada, yaman sana. Hiss edirsən ki, insan agresiyası var. Ay Cövdə, nə döyərəm səni, vaif seriallar. Hə, demək olar ki, elə sözlər deyirlər. Sən həm də Uşaq və Gənclər Teatrında işləyirsən. Mən artıq 12 ildir orada işləyirəm. 12 ildir. Neçə yaşın var sənə? Mənim 34 yaşım var. 34 yaş, 12, 22, 22 yaşından. 22 yaşında orada. Əsgərlikdən gələndən 2010-da gəldim, girdim oraya, elə orada da işləyirəm. İşlə, indi bu suala təbii ki, mən bilirəm nə cavab verəcək. İşlədiyin rejissorların içində ən yaxşı rejissor? Teatrda yoxsa? Ümumiyyətlə. Gördüklərimin içində Rövşən müəllimdir, Elşən müəllim var, Elşən Zeynallı. Nə çatmır bizim
seriallarda. Elə bircə sən çatmırsan, ay Cövdət. Biz onsuz da baxmırıq, biz türk seriallarına baxırıq. Niyə deyirlər onu? Halbuki baxırlar da. Baxırlar. Fakt yani, rəqəmlər var. Baxırıq ki, baxırlar. Niyə elə deyirlər bəs? Yəqin daha keyfiyyətli iş tələb eləyirlər deyənə elə deyirlər. Yəni, türklərə ki, baxıb sonra bizə baxırlar, yəqin arada ki, fərqi olar da istəyir. Fərq keyfiyyət olmalıdır. Yəni, olmalıdır, amma onlar bilmir axı ki, bu fərq niyə yaranıb. Kökü nədir bu fərqin? Onu bilmirlər deyənə umurlar da, uman yerdən küsəl. Mənə elə yəni. Umurlar. Umurlar. Yəni, məsələn, sən xətib edəmə hər dəfə gəlirlər. Çox vaxt, mənə də o vaxt deyiblər də. Yoxdur bizdə kino. Mən xatirmə də şəxsən ki, əlimizdən yəni eləyirik, biz neyə indi bizim kino industriyamız balacadır. Bizim reklam bazarımız balacadır, yəni, sənayi, kino industriyası balacadır. Amma Cövdət, sən yamanlı. Onu da yaman oynayırsan. Onu yaman eləmirsən. TikTok'a girsən, axır vaxtlar, mən görmüşəm səbəbini. Yox, indi bağlanandan sonra girmirəm daha. Ha, yəni o vaxtı girirdin. O vaxtı girirdin. Neynirdin? Neynirdim, işte söhbət edirdim cəmaatla. Ha, da belə söhbət. Mən də o iddialı idim ki, bəlkə biraz məsələ qazanım. Sonra gördüm ki, buna gərək bir iş kimi baxasam. Yox, işdən əlavə. Yəni, mən sənə belə bir şey deyim. Misal üçün, mən də bir ara açdım, bir ay filan. Girib, ne deyim, mənlə söhbət edirdilər ancaq. Mən kimdənsə oynayanda mı çıxıb yeyirdim? Ki, biz sizinlə söhbət edin. Ha, bildim də, söhbət edin. Tamam, bu oyun olmalıdır. Ha, bir oynayan, ben baxdım. Yer axı, bəs mən də sonsa buradan nəsə görürüm, 200 manat. İnan, heç sən qazanmamışam ki, orada. Yəni, qazanmışam, qazandığımı kiməsə hədiyə kimi göndərmişəm. Və sonra başa düşdüm ki, bizdə TikTok platforması biraz başqa strukturdadır. Yəni, sən, mən və yaxud digər aktyor, belə bildiyin necə, yəni, onlara biz maraqlı deyilik. Onlara qışqır, bağır, qalma. Amma sən ancaq söhbət eləyəcəksən. Mən hələ məndən ancaq. Hələ biz də ancaq söhbət eləyəcəyik. Amma dərd orasıdır ki, baxırsan ki, yəni məndən səndən qat-qat zəif söhbət eləməyi belə bacarmayan adam oturub 2000 adam ona baxır. Hə. Hə. Amma səndən ancaq söhbət eləmək istəyir. Hə. Bunu çox deyirik. Təzə ilə paxıllıqlanan bilirlər. Okey, mən paxıllıq edirəm yəni. İkinizin bir yerdə 70 yaşı var, TikTok'un qeybətini qırırsınız. Gəlin, gedək paltarlara baxaq. Hə, nəsə, heç çox deyiləm, sonra özümüz dalca danışırsın. Bəli şəkillərdən danışmaq istəyirəm. Buyur. Gənclər Teatrının aktoru Niyaz İlyasovun şair Nizami Gəncəvi 887-ni Həsənov Sənsiz Bədii Qiraət müsahibəsində ikinci yer tutduğuna görə. Niyə birinci yer tutdun? Birinci yer deyim ki, heç kimə vermədilər yəni. Birinci yer olmalı. Valla ləğv edərlər birinci yer. Niyə? Olur da elə şeylər olur. Elə şey olur ki. Mənim həyatımda 2-3 dəfə olub. Doğrudan, yəni birinci yerə layiq heç kim olmur, deyilə ləğv edirlər. Hə, hə. Yəni, fakt elə olur. Uy, mən bir dəfə deyişdim. Məncə, birinci yerin təmiri biraz zəif olur. Bu, universitet vaxtı, məktəb vaxtı. Bu mənim 10-cu sinifimdir, 10-da 11-dir. Yox, 10-cu sinifdə əməli başladı. Ya. Gecə kişi yoxsa. Doğrudan. Bolu. Hə, onda şeydir də, o tağın ortadan ayrılan var. Kaçdın az gəlir. Şikap gəlir. Qaqam aparırız da gəlir. Hə, əksə. Hansı universiteti bitirmişsən? İncəsənət Universiteti. İncəsənət Universiteti. Mən 2008-də daxil olmuşam, amma bizim aramızda bir yaş fərq var. Həmən bir il girməmişəm. Sən aktor olub tanımsan. Mən yox, mən aktorun qabiliyyət imtahanından kəsildim, girdim kulturologiya, beynəlxalq mədəni əlaqələr. Hə, beynəlxalq mədəni əlaqələr necədir? Yaxşı, normaldır yəni, əlaqə saxlayıram. Əlaqə saxlayıram. Əlaqəni itirmirik. Niyaz, bizim verilişin mahiyyəti odur ki, bax, sənin evə gəlirik, səninlə söhbət edirik filan, sonra biz səni göndərəcəyik avtomobilə, əyləşəcəksən avtomobildə və sən evə 3 iştirakçı gələcək ki, bilmirlər kimin evinə gəlirlər. Bizim qoyduğumuz ipucuları ilə tapmalıdırlar ki, bu evin sahibi kimdir? Səncə, nə fikirləşsən? Tapa biləcəklər, hə? Əgər seriala baxandırsa, indi mən belə böyük adam deyiləm də, indi mənə seriala baxırlar. Yox, böyük adam deyiləm də. Yox, indi böyük adam deyəndə ki, yəni, bizim verilişəyə adamları tapırlar ki, sən... Yox, biz elə bilirdik, sən böyüksən verilişə də. Nə, anladımlar bizi. Yəni, seriala baxıbsa, yəni, deyim ki, 60-cı illərdə filmə çəkilməmişəm, eləməmişəm ki, yəni. Amma seriala baxan nəsil varsa, baxırsa, tapacaq. Biz, Niyaz, sənin game-lərə baxmaq istəyirik, sənin icazənlə.
Olar. Olar. İcazı olar. Buyur. Gele bana. Gele bana. Sen dilin yaman uzanıp ha. Sen dilin yaman uzanıp ha. Bana cevap kaytarırsan. Ha? Bilirsen ki cın atına binsem seni gönderirim o dünyaya. Başa düştün? Benim beynimi oynatma. Başa düştün beni. Sen de lan. Niyaz, ben ne dedim ya sana? Sen niye sabrettin? Sen Cevdet diyorsun ya, sen Niyaz'la ben konak gelmiş ya. Bu ne konak da bu ne rahatlardı kardeşim? Ay sen Allah, bağışla, bağışla kardeşim. Sen özümden asıl değil bu yatak otağına giren kimi? Kimse çenesinden tutmağa mı gelir? Özür dilerim, sen özür dilerim. Allah. Bir seyahat sudan çaydan. Ha sen zorunda derman. Bu söhbətdən sonra 100% Cevdet adını bilmediği 3-4 xəstəliyi tapacaq. Niyaz, game ne burada da? Ne de burada da. Baxa bilərəm. Əlbəttə buyur. Ben qorxuram elə şey. Aha. Bunların hamısını geyinmişəm serialda. Yuxu kimdə geyinmişsən? Ən çox geyindiyin hansı olur? Ən çox geyindiyim bax bu. Bu? Birinci mövsümdə də geyinmişəm. Dördüncü mövsümdə də geyinmişəm. Gecən də YouTube'da bir nəfər yazmış ki, bu Cövzətin köynəyi dəyişmədi də. Biri də cavab yazmış ki, yaxşı keyfiyyətli köynəkdir, yuyub təzədən geyinir. Nə var? Doğrudan da keyfiyyətlidir, həm də mən bunu həyatda az-az geyinirəm. Ancaq çəkilişdə olur. Sonra sənin bir dənə şalvarın var idi. Hərbi şalvar. Hərbi, hə. O burada deyil, o burada deyil. O da ömrü getdi deyənə də o sırada. Köhnəldə o da, yazıq o belə geyindin ki də. Onu çox geyindim, həqiqətən. Niyaz, burada hansı ki, nəyə bax, misal üçün belə 100% tanıyaq. Bunu geyinmişsən heç? Bunu geyinmişəm. Axırın serialarda geyinmişəm. Mənə elə gəlir, ən çox bundan tanıya bilərlər. Bir də bunu da çox geyinmişəm. Hə, belə baxıram, Niyazın köynəkləri səndən məşhurdur. Ayda. Bana göre çıxartmam. Özü de çekilmek istiyor. He, onu efirə çıxartmıram. Ev yok, ev yok. Borc olsun. Niyaz, gamelere çok pul xərcləyirsən heç. Çekilişim olmasa yok, game almağı hoşlanmam. Hoşlanmırsan. Xoşlayıram, ev ama görürüm ki alınmaz. Ne almaq daha çok xoşlayırsan? Köynəkləri xoşlayıram. Yok, yani ümumiyyətlə, nəyə xərcləyirsən daha çok pul? Yaşamaq için de normal. Sadece yaşamaq için. Yemişmək. Bizim problemimizdir, biz yemişmək. Azıq xərc deyirik. Aha. Belə, biz geyimlərimə baxdıq. İndi mən səni yavaş-yavaş yola salam avtomobilə. Okey. Gedə eləş avtomobildə. Uğurlar sizə. Bax bizə də. Yorulmayasınız. Təşəkkür. Öpürəm. Belə əziz tamaşaçılar, Niyazı yola saldıq avtomobilə. Özümüz də gedək, əməkdaşlarımızla birgə ipucularımızı yerləşdirək. Görə başımıza nə gəlir. Gəlin. Qonağımızı avtomobilə yola salırıq, əməkdaşlarımızı isə ipuzlarını yerləşdirmək üçün dəvət edirik. Əziz iştirakçılar, yəqin ki, məni görürsünüz və eşidirsiniz. Demək, məsələ nədir? Siz gəlirsiniz növbə ilə bizim evə və bizim qoyduğumuz ipucular vasitəsilə tapmalısınız ki, bu evin sahibi kimdir. Tapsaz, qalib gələcəksiniz. Tapmasaz da məğlub olacaqsınız. Yaxşı, eşidirsiniz. Məni əlasız. Gözləyirəm, gəlin. Birinci iştirakçımız Nərgiz xanım. Nərgiz xanım mağaz işlətdiyini deyir. Əgər o bu işi görürsə, deməli, göz açıq adamdır. Elə içəri girən kimi bu evin kimə məxsus olduğunu deyəcək. Belə əziz tamaşaçılar, gəldik çatdıq ilk iştirakçımızı qarşılamağa. Gəlin görək, ilk iştirakçımız kimdir, hardan gəlib? Buyurun, buyurun. Salam. Salam, hoş gəlmişsiniz. Çox sağ olun. Necəsiz? Allah razı olsun. Siz yaxşı olasınız, inşallah. Çox sağ olun. Adınız nədir? Nərgiz. Nərgiz xanım, bəli. Necə gəldiniz, yorulmadınız? Yox, şükür. Şükür, aha. İlk baxışdan nə görürsünüz, nə hiss edirsiniz? Evdəyik, ama... Evdəyik. Hər şey gözəldir. Hər şey gözəldir. Bəli. İpuzlarla tanış olaq. Olaq. Yaxşı, buyurun. İlk evə girəndə təəssüratım lap əla.
Bilmədim kimin evidir, amma evi bəyəndim. Qəşəng ev idi. Televizora baxırsınız? Bəli. Nəyə baxırsınız daha çox? Nə bilim, ürəyim istəyən bir şeylərə baxıram da. Bildim də, siz məcbur nəyəsə baxasınız deyirsiniz ki. Aha. Ürəyimiz nəyə istəyir, baxırsınız? Ürəyim istəyən ən çox orada nəsə... at ocağına baxıram. Aha. Sonra? Ondan sonra Azərbaycan filmlərindən yuxu kimiyə də baxıram. Yuxu kimiyə də biraz yola verirdi, baxırsınız? Yox, baxıram ona da. Baxırsın. Amma ən çox at ocağına baxıram. Ən çox at ocağına? Bəli. Hansı daha yaxşı serialdır? Ata ocağını çox sevirəm orada, Ağsaqqalı çox sevirəm. Qurban müəllimi? Bəli. Qurban müəllimi salınırıq burada. Bəli. Qurban müəllim, görürsünüz, sizi çox bəyənirlər. Bəli, onu bir Ağsaqqal kimi çox bəyənir. Bəli, bəli. Qurban müəllim, görürsünüz də, xalq sizi sevir, xalq sizi tələb edir. Xahiş edirəm, gələn həftə qapını açıq qoyun, sizə gələcəm. Yaxşı, Qurban müəllim. İpucularını göstərmək istəyirəm sizə. Bu adamı tanıyırsınız? Oxşadıram ki, məsələn. Vicdan haqqı serialına baxmışsınız? Hə, hə, orada baxmışıq ona. Şimdi? Ona etki baxıram ona. Ona da az-az baxmışsınız? Bəli. Vicdan haqqına da az-az baxmışsınız? Niyə? Kim? Niyə? Nizami deyil, nə deyil? O da yoxsa? Nizami kimdir? Nə bilim, nəsə oxşatdım onu. Niyə? Bunun adı nədir? Bunun adı İbrahim. Yox. Mənə inanmırsın. İbrahim Çingiz. Çingiz Əhmədovun oğlu. Ha, hə. Aktör. Aha. Bildiniz kimdir? Aha. Yox, bilmədim kimdir daha doğrusu ama. Bilmədiniz. Uşaqdım ki, məsələn. Yaxşı. Tam bilə bilmədim. Bəs bu adam? Bu sizsiz. Yəni siz... Mən kiməm? Sizi tanıdıq burada en azından. Hə, burada tanıdınız, hə? Bəli. Yaxşı bir veriliş var. Adım nədir? Adımı bilmirsiniz. Xeyr. Amma evin sahibi mənə deyirdi ki, sən də məşhursan. Mən niyə pərt edirsiniz, oradan bizə baxır indi. Hə? Nə deyim mi? Necə nə deyim? Məni tanımırsınız, Arifəz. Valla yox. Zeynal. Bilirəm, indi siz deyirsiniz, indi yeşidirəm, bilirəm, yəni adınızı bilmirəm. Zeynal. Belə görmüşəm sizi mən, ancaq adınızı bilmirəm. Doğru, hə? Bəli, görmüşəm. Cövdətin avrası elədir də, adamı şey edir belə. Məncə sən prodüser işdən çıxar deyək. Harada sənin tanımayan adam var, gətirir verilişə. Tanışlanmışsın. Götürün, bax. Bu insan Sənan müəllimə oxşuyur. Sənan müəllim kimdir? Buradakı Sənan müəllimə. Sənan deyil, oğlanın adı. Bizim icraçı prodüser. Bəli, bəli. Hə, bu odur. Onu xoşdur. Biz onun şəkli niyə qoyaq bu? O qaldırıb oynayır burada. Niyə Sənanı oynayan şəkli? Nə bilim, valla. Yəni, onu oxşatdım onu. Amma belə tanışlanmır. Yox. Yox, ola bilər qısaldırmış adı olsun. Yəni, hər şey ola bilər. Cövdəti nə, qısaldırmış adı olar? Olar, hər şey ola bilər. Bəzən görsən, insan kinoya çəkilir. Kinoda adı bir başqadır. Gedişatda bir başqadır. Aparıcı kimi insanın adı bir başqa ola bilər. Doğrudan deyirsiniz, elə olur. Məsələn, mən aparıcı kimi Zeynal, İndi siz deyiniz, məsələn, mən ola bilər. Ola bilir, elə? Ola bilir, nə olmasın ki? Nədə olur? Hər şey ola bilər. Zarbaz edir ki, olur. Məsələn, mənə el arasında ayrı ad deyirlər. Yəni, dokumentalin adım Nərgizdir. Aha, bəs el arasında nə deyirlər? Nazan deyirlər, məsələn. Mənim adım Nazana heç bir aidiyyəti yoxdur. Hə, bəli. Hə, deyil də, ən azı bir Nərgizə oxşuyur da. Yox, yox. Zeynalla Cövdətin nə əlaqəsi var? Nə deyim, siz dediniz. Mən sizin adınızı bilmirdim ki. Mən deyil arası adım başqadır, Ayxan deyirlər. Ayxanı toya bayrama gedəndə istifadə edir. Hələ belə qohumlu arası mənə Ayxan deyirlər. Ayxan məsələsi yaxşıdır. Toya gedəndə Ayxan olursan, evə gələndə Cövdət olursan. Nərgiz xanım, gedək geyimlərinə baxaq. Bəli. Mən heç ümid eləmirəm ki, siz geyimlərlə kimsə taparsınız. Adını soruşuruz bayaqdan. O mənə çox belə... İbrahim Çingiz yuxu kimi serialında oynayır. Hə, onu görmüşəm, amma onun adını ayrı cür bilirdim. Nədir, nə bilirdiniz adını? Nazim bilirdim, nə bilirdim onu. Bəlkə doxşadıram onu kimi. Nə əlaqə? Hə, neysə. Əlbəttə. Nazim, Mətanət, Sənan, Zeynal, heç nə? Zeynal. Bildiniz, yadınızda qaldı. Aha. Təşəkkür edəm. Gedək yenilərə baxaq. Gedək. Gedək. Bəzi orada aktyorlar vardı, onları tanıdım.
Düzdür, adlarını bilmədim baxmadığım üçün. Amma baxdım ki, yəni gördüm orada, tanıdığım insanlardan da gördüm. Nərgiz xanım, indi mən sizə geyimlərini göstərəcəm bizim evin sahibinin. Amma belə görürəm ki, siz tapa bilmirsiniz. Niyə? Nə cür köməkliyə edeyim sizə? Nə ipucu verim sizə? Nə bilim vallahi, haradasa biraz köməkliyə eləsəniz. Biraz. Mən də az qalım öz adını deyim. Yəni, yaxşı, gəlin bir dənə də kömək eləyim. WhatsApp səsi var, onu tezləşdirəcəm. Aha. Görün o səsdən tapa bilirsiniz ya yox. Ay, salam mələkim, burada salam mələkim, hər vaxtınız xeyir. Bəs mən bayaqdan sizi gözləyirəm axı, dünən danışdığımız kimi. Gözləyirəm, gəlib çıxmırsınız, mənim də işim gücüm var. Teatrda məşqim var, çəkilişə getməliyəm. Çox danış gəlir. Çox danış gəlir, bəli. Meyxanacıdır. O yaxşıdır, əvvəllər meyxana ilə biraz məşğul olmuşam. Bütün sırrı bozdun ya. Haos, haos, həqiqətən. Doğrudan düz tapdın? Yox. Səhv tapdım. Bir niyə halal olsun? Yəni ki, halal olsun ki, bəqdən aktör görsədirəm. Sən deyiz meyxanacı. Səs mənə... Hansı meyxanacı yapışadın sən? Hansı meyxanacıya? Namik Bülbülə. Yox, yox, yox. Əslində bildiyim adamdır. Məncə sən Nərgiz xanıma ipucu yox. Artıq ipin özünü ver. Video göstərəcəm. Tez-tez gedəndə bir başqa. Video göstərəcəm indi. Serialdan bir video göstərəcəm. Sadəcə üzünü buluramış. Açıram. Bu işgəncəni kimizə çəkəcəyik? Dilivi dartıb kökündən qopardar ama. Qopar! Gövdə! Bırak kızın kərəsini! Niyaz. Nə Niyaz? Oğlan. Aktyor. Əsl adı da Cıv. Yo, əsl adı Niyazdır. Bilirəm, odur. Harun tanıyırsan? Onu görmüşəm, o serialın orasını bilirəm mən. Məncə de onu hesablamaq elə bir çətin bir şey deyil. Hansı serialdan söyləsin? Yəni, deyəcəm bu deyəqə. Adlarını tam bilmirəm, ancaq bilirəm ki, odur. Səsi oxşatdım, əslində meyxana deyən bir insanın səsini oxşatdım. Amma sonra gördüm ki, deyil. O zaman son ipucumuzu göstərirəm sizə, geyimlərini. Görün, bu geyimlər meyxanacı geyimidir, yoxsa... Kimin adını dediniz indi? Niyaz. Hə, Niyazın geyimidir. Ola bilsin ki, ancaq mən deyəndirsə, biraz doludur o, elə biləm, ülkədə olar. Niyaz doludur, hı? Vur, başqa eləmə deyidi, bu çox arıqdır. Bəşəm, dar geyinir. Bəlkə də ola bilər, hər şey ola bilər. Bitti, ipucularımız bitti. Mən sizi yola sağlam, avtomobilə, gedin, yaxşı-yaxşı fikirləşin. Paltarlar xeyir, bir o qədər də yəni paltardan bir şey anlamadım, amma yəni... Video epizodunda hiss elədim ki, bu, yəni, kimdir? İkinci iştirakçımız Anar bəydir. Anar bəy musiqiçidir. Məncə o, bu evin kimə məxsus olduğunu elə ilk notlardan tapacaq. Və ilk iştirakçımızı yola saldıq, gəldi ikinci iştirakçımızı qarşılamağa. Görə ikinci iştirakçı bu ipucularını nə başa düşəcək ümumiyyətlə? Salam əleyküm. Salam əleyküm. Xoş gəldin. Necəsiz? Sağ olun, yaxşı olasın. Adınız nədir? Anar. Anar bəy? Bəli. Necəsiz? Sağ olun, yaxşı. Necə gəldiniz? Rahat gəldim. Rahat gəldiniz. Anar mən? Bəli. Bu gözəl ev, bu səliqəli ev sizə nə deyir? Təsbehləri görürəm orada. Təsbehlər var. Təsbehlər var? Var. Yəni təsbehlər, yəni ola bilər şey bir... Yaşlı bir adam olsun. Yaşlı bir adam olsun. Yaşlı. Mən də daxilən yaşlı adamım. Mən də özümü elə istəyirəm. Daxilən yaşlıyam. Aha. O zaman ayaqqabılarınızı çıxardın, ipuclarına baxaq. Bəli, bəli. Bəli, yaxşı olar. Gözəl evdir. Qəşən səliqəli. Hər nə öz qaydasında. Necəsən, qardaşım? Sağ ol, yaxşıyam. Nə işlə məşğulsan? Mən incəsənət. Ustalarından. İndirsən ustalarından? Qarmon ifadçıyam. Qoxdum elə bu ustalarından necə düzəldirsən? Düzəldə də bilirəm belə. Düzəldə bilirsən, nə düzəldə bilirsən? Yəni, başqa sahələrdə işləyirəm. Usta kimi. Həm də usta kimi. Usta kimi işləyirəm. Həm də musiqi, qarmon. Həm musiqiçiyəm, həm də seriallarda da çəkilirəm. Maşallah, çox şahı. Hansı seriallarda çəkilmişsən? Bir çox seriallarda çəkilmişsən. Misal üçün? Misal üçün, Qaydır seriallı. Kənan necə olandı?
Şaman əla. Əla ola. İdmançı da özü də. Əlbəttə ki. Komediya seriallarında oynamışam bir çox. İndi sən daha çox aktyorsan, qarmon ifadçısan, yoxsa əl ustası, nəyinsə? Mən hal-hazırda iştirakçıyam. Yox, yəni o mən də demirəm. Yəni daha çox. Daha çox musiqiyə üstünlük verirəm. Qarbon ifadəsi. Gəl səni ipuclarımızdan tanış edeyim. Bu oğlanı tanıyırsan. Böyle deşildi, şəkil deşildi. Baxışlardan deşildi, deşildi. Ha, mənim gözlərimə qalmışdı. Al, üstünə gözlərimə qalmışdı. Görürəm, görürəm, yaxına görürəm. İç baxışdan, yəni... Türk aktörünə oxşayır. Burak Özçü. Bizim... Oxşayır, amma bizim aktör. Onu bizim serialda görmüşəm. Dördə. Serialda, ha. Aha. Bəs bu aktör? Bir de ərəb aktörünə oxşayır. Bizim aktörlər... Al, sən bax rahat. Mən öz belə qoymuşam bura, ürəyimin... Ürəyə də burda deyil, yox. Yox, bizim serialda. Bizim də bu. Adı nədir? Hansı serialda görmüşsən, yaxşı? Yox, mən seriallara az baxıram. Dur, hamısında oynamışsan, düzgün yox. Oynayıram, daha da baxa bilmirəm. Dur, tərslikdən, bax. Bir dənə biz də oynamıyıq da, ona görə. Bəs bu aktör? Öl deyil, çox baxdıdır. Şəkil əridir. Şəkil əridir. Bir oynadığı bir rolarda görsəydim. Yuxu kimi serialına baxmamışsınız. Xeyr, baxmamışsınız. Atozana baxmışsınız. Atozanda iştirak eləmişəm. Atozandan bəyəndiyiniz orası kimdədir? Qurban. Qurban bəyəndir. Siz nəyə oynamışsınız orada? Mən orada bir qonşu rolunu oynamışam. Aha. Qurban İsmailov gəlir, mən tənqid edir orada. Sayısınız, hə? Əməlli başdı. Tənqid edir? Hə, külah məndə olub. Qızın dalıca danışmışam. Ay, pis danışmışam da yəni. O da gəldi elə. O sonra o qız ölür. Öldürsə edməli onu yaxşı. O qız sonra öldür serialı. Yəqin ki. Allah sifdə serial, birinci sezondan gəlir. Bu aktör tanıyırsan? Aktör dediyimə görə artıq. Yox, tanımışsan, sən deyən tam qolum qırıldı. Xeyr, yox, tanımışsan. Bəs bu aktör? O, sizə oxşadıram, yox. Mənə oxşadınız, değil mi? Yəni, mən deyilim. Yəni, bu boyda da yox da. Həmən şəkildir. Hara yatıb? Nə vaxt çəkdirir? Yatı mənəsən? Hə, yatıb. Mən adımı bilirsiniz? Xeyr. Bu iştirakçı da tanımalı səni, Cövdət. Məncə, sən iştirakçıların sayını çoxal. Heç olmayıq, içindən bir nəfər səni tanısın. Mən şokdayım, yəni, nə bilim. Hərdən şokda olmalı, məncə, yaxşı olardı. Heç yaxşı olmur. Olmur. Olmur, yox. Elə belə bu xanımı da görsədim, neçdir, hə? Elə belə... Yəni, Mətan xanım, dövr, Mətan xanım dövr. Niyə Mətan xanım deyil, amma ona? Oxşayırlar. Hə, bu... Mən... Oxşayıram, hə, o dövr, amma oxşayıram. Özüm sadə deyirləm, belə sağıram ki, qoma ətanı olasınlar, eyb yox. Əsas xalqın göz tərəzdir. Gidə qeymlərinə baxaq. Gidə baxaq. Nədə də yəni bilmədim. Orada baladalı bir uşaqlıq şəkli var idi. Uşaqlıq şəkliyindən mən həmən aktörümüzü tanıdım. Anar bəy, burada bu evin sahibin geyimlər var. Amma... Necə deyərlər, bu boyda ipucunun qabağında siz hələ də ev sahibini tapa bilmədiyinizə görə mən əlavə ipuclar verəcəm sizə. Ev sahibin səsini qulaqlaşdıracam sizə sürətləndirilmiş versiyasını. Ay, salam mələkim, qardaş, salam mələkim, hər vaxtınız xeyir. Bəs mən bayaqdan sizi gözləyirəm, axı, dünən danışdığınız kimi. Gözləyirəm, gəlib çıxmırsınız, mənim də işim gücüm var, teatrda məşqim var, çəkilişə yetməliyəm. Tanış gəldi. Hə, tanış gəldi biraz. Yalan deyirsin. Ağır danışan adam, oxşayır. İndi öz səsini qoyuram, görə öz səsini. Ay, salam mələkim, qardaş, salam mələkim, hər vaxtınız xeyir. Bəs mən bayaqdan sizi gözləyirəm, axı, dünən danışdığımız kimi. Gözləyirəm, gəlib çıxmırsınız, mənim də işim gücüm var. Belə bildiyimə, yəni yuxu kimi serialda çəkilir. İki ipucu qalıb. Bir geyimlər, ən sonunda göstərəcəm. Bir də bir video var. Baxın, qadra görün kimdir. Bu işgəncəni kimizə çəkəcəyik?
gibi tartıp çocuğundan kopardılar ama. Kopar! Cövdet! Bırak kızımın çenesini! Yavaş yavaş tanımaya başlayacağım ama... Ben de yavaş yavaş tanımayacağım. Çenesinden Lövüş'ü tanıdım yani. O ses geldi. Çenesinden tanıdın. He, bakmışam. Videoya baktım, sese kulak astım. Bizim seriallarımızdan olduğu yani belliydi. Paltalara mı bakarız? Gel de paltalara. Ben sesinle yüzün tanımadınsa paltalara bakar. Buyur. Peki üstünde adı yazdılar paltara. Giyinip kesin adam okşayır. Maşallah. Aslında giyinip keçinmek demezdim. Çekiliş yeri almış paltarlar. Ama hoştur ama. Giyinip kesin adam okşayır. Sizin kimi? Özüne fikir veren adam. Ha, öyle. Maşallah. Yaş. Bitti. İpuzlağımız bitti. Ona göre de ben seni indirəm. Yola sağlam haftalar bile. Gid eyleş. Birazdan seçimlere çağıracağım. Yaxşı. Oldu. Buyur. Sağ ol. Sağ ol. Kaldı ki paltarlara. Paltarlar yani... hemen evyesinin zaman adamı olduğunu yani zövqlü bir geyimler idi, rəngbərəng. Ve nihayet üçüncü iştirakçımız Sədaqət xanım. Sədaqət xanım evdar kadın olduğunu deyir. Eğer o bütün günü evdədirsə, bugünkü qonağımızı mütləq tanıyacaq. Ooo, buyurun, buyurun. Salam. Niye utanmayın, tez gəlin. Narahat olmayın. Çok uzaqdan geldi, Zeynep. Olabilir. Necəsiz? Adınız nədir? Sədaqət. Sədaqət xanım, niyə yani, utanırsınız? Yox, utanmıram. Sədaqət xanım, gedək ipuzlarla tanış olaq. Bəli, gedək. Gəl. Hansısa məşhurluğun olduğunu hiss etdim, bəli. Gözəldir, səliqəli zamanı. Necəsiz? Çox sağ olun, siz necəsiz? Sağ olun, çox sağ olun. Nə işlə məşğulsunuz? Evdar xanım. Yuxu kimi seriyanla baxmısınız? Yalan deyirəm, yuxu kimi. Ümumiyyətlə, seriallar az baxandı deyəsən, hə? Elə yuxu kimi gəlir ağlıma. Bilmirəm, baxmışam, baxmamışam. Dəqiq yadımda qalmışam, bəli. Bak, dörsə tanış gəlir. Bəli, at ocağında olan... Hansı obrazdı? Hansı obrazda olduqlarını yalan deyirəm, ama o çoxsun biləm ki, burada at ocağında olanlardır. Mən sizə bir şey deyim, burada heç kim at ocağında oynamayıb. Elə olar ki, amma bu məncə at ocağında var, axı yoxdur. Yox. Olar ki, qarışdırıram. Bu Qurban İsmailovla qarışdırsın, yəqin. Ola bilər. Bu aktör bəs? At ocağında oynayıb? Görməmişəm. Görməmişsiniz? Deyirəm, çox elə baxmıram serialda, belə görməmişəm, yox onu. Bunu görməm. Görməsiniz yaxşı. Bu aktör sizə tanış gəlmir. Hayır. Bu məncə səhv eləmirəm, at ocağında var da. Yox. Yoxdur bu da. O qədər yəni qarışdırıram mən. Çox qarışdırırsınız. Demək ən çox, bəs verilişlərdən ən çox nəyə baxırsınız? Nəyəsə baxıram da, düşəndə maraqlı nəyəsə görəndə. Ola televizor da yox, yəni telefonda, YouTube-da baxıram belə. YouTube-da baxırsınız? Bəli. Bəs geyimlərin görsəz bu aktorların? Bu aktorların deyilmi? Bu ev sahibinin geyimini görsəz bəs? Nə bilim, valla. Mən elə gəlir ki, qonaq qismində mən düzgün seçilməmişəm. Bütün bunlara baxıram, özümə hayfım gəlir ki, yəni, niyə mən də, niyə məhz mən? Yəni, onun cövdətə deyildim ki, mən çox böyük adam deyiləm də, bura normal adamları çağırın ki, cəmaat tanısın. Günah məndədir, yəni, onlarda deyil. Gidək geyimlərinə baxaq. Baxaq. Bək özdən görsək, canlı belə tanıyaram şəkildə heç. İpuculara baxdıqda şəkillərdən baxdım ki, təxminən kimdir. İpuclam hələ bitməyib. Siz o ipuclarını heç də tapmadığınıza görə. Məcbur əlavə ipucular göstərəcəm sizə. Səsini, evin sahibinin səsini sürətləndirib daha doğrusu sizə qulaq astıracağım. Görək səsini tanıya bilirsiniz. Gedək. Salam ələyəkim, qardaş. Salam ələyəkim, hər vaxtınız xeyir. Bəs mən bayaqdan sizi gözləyirəm axı, dünən danışdığımız kimi. Gözləyirəm, gəlib çıxmırsınız, mənim də işim gücüm var, Ya, öz səsini qoyuram. Salam mələkim, qardaş, salam mələkim, hər vaxtınız xeyir. Bəs mən bayaqdan sizi gözləyirəm axı, dünən danışdığımız kimi. Ya. Gözləyirəm, gəlib... Serialdan görüntüsünü göstərəcəm, amma onun üzünü bağlayacaq. Bax, gör, heç olmasa burada nə başa düşürsün. Bu iş
Serialdan səsi. Serialdan səsdir? Səsim nəyəsə tanış gəldi, eləm ki. Nazim, ya. Paytonçu Nazim? Yox, eylim paytonçunu gəzir orada. Elə bu yaxşısı buradayım, maraqlısı buradaymış. Qov buradan baxaq. Səsi çox tanış gəldi, valla. Serial, serialın içindən. Onun səsini hamı tanır. Bildim, amma ki, tən yadıma sala bilsəm. Bizim qonağımızın əsl adını deməliyik. Nizami deyən... Onu sonra fikirləşərsiniz, görün geyimlərinə baxın. Bu köynəyindən. Hə, o köynəyindən. Cövdət rolunda Niyazdır. Onlar hansı seriallardır o? Yuxu kimi də. Baxırsınız ki, siz yuxu kimi. Dedim, axı evdəkilər baxır ara sıra. Amma indi şeydə, serialın özünü qoydunuz, ondan bildim. Bayaq dedim, ey, serialın adını... Çox özünüzü şey eləməyin, yormayın, gedin avtomobilə. Siz niyə görə? Fikirləşin. Aha. Okey? Tamam. Fikirləşin, mən sizi çağıracağım, seçimlərimizi eləyərik. Artıq bitdi. Oldu. Bundan sonra nə desəz, artıq olur. Sağ olun. Paltalara baxdıqda əmin olmadım. Biraz videosunu izləyəndən sonra tam əmin oldum ki, bu məşhur kimdir. Bəli, əziz tamaşaçılar. Gəldik çatdıq seçim mərhələsinə. İlk iştirakçımız Nərgiz xanım. Görək kimi seçəcək. Buyurun, Nərgiz xanım. Kim və niyə? Görə Niyaz müəllimi seçdim. Niyə? Yəni, diqqətimi çəkir onun ciddi rol aparmağı. Və? Və seçimim də... Niyaz müəllim oldu. Nərgiz xanımın seçimi Niyaz Qasımov oldu. Təşəkkür edirəm. Və ikinci iştirakçımız Anar bəy. Anar bəy, buyurun. Kim və niyə? Bayaq bir şəkil gördüm. Hı-hı. Bu çox bənziyir, qardaş. Və? Və seçimim də həmən aktyordur. Və Anar bəyin seçimi Niyaz Qasımov oldu. Təşəkkür edirəm. Və sonuncu iştirakçımız Sədaqət xanım. Sədaqət xanım, buyurun. Kim və niyə? Kim və deyərkən, biraz öncə siz mənə izlətdiniz o videoda. Baxdığıma görə bunların arasında qalıram. Amma seçimlər olsun. Sədaqət xanımın seçimi Niyaz Qasımov oldu. Təşəkkür edirəm. Və əziz tamaşaçılar, gəldik çatdıq ən sona, yəni final mərhələsinə. İştirakçılarımız seçimlərini eləyiblər, artıq geriyə yol yoxdur. Da ipucularının kralını görsətdim də bu günləri də. Dayanmadan ipucu görsətdim də, yəni nə bilim. İndi peşmansız seçimlərimizdən. Xeyr, peşman deyilik. Oldu da, belə oldu. Nə oldu? Yox, seçimimizdən, son seçimimizdən peşman deyilik. Yəni o cür fikirləşdik, o cür oldu. Və siz? Hə? Kirək, düşündüm ki, həmən insan olacaq. Bəs siz, Sədaqət xanım? İnşallah ki, yanılmaram son paltarlarına baxanda, siz göstərdiyiniz o selam bilgisini baxdığımda biraz evik tanıdım, ondan sonra şəkilindən inşallah ki, yanılmaram. Belə, belə əziz tamaşaçılar, indi isə çağırım, çağırım evi yəsin. Bəli. Çağırım, indi gəlsin, otursun, əla. Bilərik. Gəlsin bizim evin sahibi. Otur, ay Niyaz, otur. Hoş gəlmişsiniz. Sağ olun. Çox sağ olun. Şad olun. Təşəkkür edirəm. Niyaz, deməli, məsələ nədir, qardaşım? Deməli, bizim veriliş boyu, indiyənə kimi çəkdiyimiz bütün verilişlərin içində 99% insan yuxu kimi serialına baxır. Bugünkü üç iştirakçılarımız baxmayan qismdə idi. Yəni, necə? Bilə-bilə seçməmiz, deyək? Yox, əlbəttə seçməmiz. Yəni, mənim özümü tanımır da, mənim bilə-bilə seçməmiz. Heç bir iştirakçı mənim adımı bilmirdi. Nərgiz xanım hələ deyilə bilir, mənim adım Zeynaldı. Belə. Hə, Nərgiz xanım? Bəli. Qardaşa haqqı çatır, bəyək. Haqqı, əlbəttə haqqı çatır. Birbaşa haqqı var üstümdə.
Mənə Zeynal deyirlər. Ümidlənmişdin ki, yəni sonda tapacaqlar səni. Ümidim var idi, amma bu qədərini gözləmirdim yəni. Belə Niyaz, təşəkkür edirəm sənə, çox sağ ol. Siz sağ olun, var olun. Çox sağ ol ki, bizi qonaq elədin. Həqiqətən də mən, bilməm, yəni, həm əyləndim, həm də təəccübləndim açıq. Nə yalan deyim. Sizə də təşəkkür edirəm, çox sağ olun, gəldi iştirak edəsiniz. Biz Allah razı olsun, minnətdarım. Çox sağ olun. Mən çox sevinirəm ki, artıq siz üçünüz də bizi tanıyırsınız. Bundan sonra məşhur olacaqsınız, biz deyək hamıya tanıdırıq. Çox sağ olun. Daha da bir əfəqətli olsun. Olurmanız bol olsun. Çox sağ olun. Sağ olun. Həmişə tez-tez görüşək inşallah. İnşallah. Altı bazar buradayıq da, nə vaxt? Gəlirəm inşallah. Altı bazar mən də burada. Belə, mən geyimimə görə Bisse mağazasına təşəkkür edirəm. Demək, Rəsuruza küçəsi 3 ünvanında yerləşir, Fransa səfirliyinin düz yanında. Çox gözəl geyimlərdir, həqiqətən mən geyinəndə çox rahat olunam. Yəni, sizə məsləhət görəm, çeşidlərimiz çoxdur, gedib baxa bilərsiniz. Mənim adımı da versəz, heç beyindirim olmayacaq da, ona görə çox da şey eləməm. Belə, evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizlə qalın.